Xocalı soyqırımı qurbanlarının xatirəsi Ankaradakı 3198 məsciddə qılınan cümə namaz zamanı anıldı. Azərbaycanın Türkiyədəki səfirliyinin təşəbbüsü və Ankara müftülüyünün qərarı ilə paytaxtın bütün məscidlərində soyqırımı qurbanlarının ruhuna Quran oxundu, dualar edildi. 1992 yılında Xocalı kasabasında şəhərin ən böyük ibadət yerlərindən olan Kocatepe məscidində təşkil edən dini mərasimdə isə Xocalı soyqırımı qurbanlarının ruhuna mövlud oxundu. Ankaranın Keçiören rayonunun bələdiyyə məclisi 2005-ci ildə qəbul etdiyi qərarla Xocalını ölkəmizin hüdudlarından kənarda soyqırımı olaraq tanıyan ilk qurumlardan biri olub. Rayonun ərazisindəki Xocalı abidəsi soyqırımının 30-cu il dönmə rəfəsində mərkəzdəki Türk dünyası meydanına köçürülüb. Abidənin yeni ünvandakı açılış mərasiminə Keçiören bələdiyyəsinin sədri Turqut Altınok, Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov, siyasi dairələrin və yerli ictimaiyyətin nümayəndələri qatılmışdılar. Anın mərasimində çıxış edənlər Xocalını bəşəriyyətə qarşı törədilmiş cinayət kimi qiymətləndirdilər. Ankaranın Qızılcahamam rayonundakı Xocalı Xatirə və Muzey kompleksində təşkil olunan tədbirdə də soyqırımı qurbanlarının xatirəsi ehtiramla yad edildi. Bildirildi ki, 44 günlük vətən müharibəsi zamanı Xocalının qisası alındı, günahsız insanlarımızın qanı yerdə qalmadı. Lakin bu dəhşətli cinayəti törədənlərin hələ də azadlıqda olması, cəzasız qalması qəbul edilməzdir. Xocalı soyqırımının 30-cu il dönümü ilə bağlı paytaxt Ankara ilə yanaşı Bursa, İzmir, Qars, İğdır, Osmaniyə, Adana və digər şəhərlərdə silsilə tədbirlər keçirilib. Ölkəmizin Türkiyədəki diplomatik missiyaları, qeyri-hökumət qurumları, diaspora fəallarımızın dəstəyi ilə təşkil edilən anım tədbirləri davam edir. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.